Azərbaycanla Ermənistan sərhəddində son atışmalar hər iki ölkədə müzakirələr doğurub. Yanvarın 11-də baş vermiş toqquşmalarda Azərbaycan 1, Ermənistan 3 hərbiçisinin həlak olduğunu bildirib. Bu, bir müddət sərhəddə müşahidə olunan sakitliyin ardından baş verib. Ötən ilin sonu Azərbaycan və Ermənistan rəhbərləri ardıcıl görüşlər keçirmiş və nəqliyyat dəhlizinin açılması barədə razılıq əldə olunmuşdu. Eyni zamanda tərəflər 2021-ci ilin noyabrında sərhəddə adsız yüksəkliklər uğrunda gedən döyüşlərdə əldə etdikləri mövqeylərdən geri çəkilmişdilər. Azərbaycanın keçmiş xarici işlər naziri Tofiq Zülfüqarov hesab edir ki, Ermənistanda siyasi vəziyyət sabit deyil və Ermənistan ordusunda da dayaqları mövcud olan bir neçə siyasi güc mərkəzləri var. Keçmiş nazir onu da deyib ki, Ermənistan həm də sərhəddə atışmalarla üçüncü tərəfləri münaqişəyə cəlb etmək istəyə bilər. Ermənistan rəhbərliyi uzun müddətdir özünə hədəf qoyub ki, bu bölgəyə hansısa üçüncü qüvvələri gətirsin. Yadınıza salım ki, keçən il may ayında Fransada olarkən Paşinyan bunun barəsində Fransa prezidentinə fikirləri səsləndirib və bir neçə dəfə Rusiyanın bu və digər şəkildə öz qoşunları yerləşdirmək üçün təkliflər səslənirdi. İndi isə Qazaxstan hadisələrdən sonra bəlkə də hansısa fikirlər yaranıb ki, bu mühiti istifadə edərkən hansısa müşahidəçilər və digər formada qüvvələr üçüncü tərəfin sərhəddə yerləşdirsin. Məqsəd də ondan ibarətdir ki, onlar yaxşı başa düşürlər ki, Azərbaycan və Ermənistan arasında balans çoxdan nonsensdir. Azərbaycanın xeyrinə və Azərbaycan qatqat onlardan güclüdür. Yəni bunu özünü sığortalamaq üçün istina eləmirəm ki, belə bir addımlar atıla bilər. Ermənistanlı politolog Aleksandr İskandaryan hesab edir ki, Azərbaycan, sitat, siyasi təzyiqlərlə erməni tərəfindən müəyyən güzəştlər almaq istəyir. Sitatın sonu. Azərbaycan müharibənin nəticələrindən maksimum bəhrələnməyə tələsir. Çünki müharibə Azərbaycan silahlı qüvvələrinin qələbəsi ilə nəticələnir. Lakin bu qələbə heç bir sənəddə qeyd olunmuyor. 9 noyabr bəyanatı adi bəyanatdır. Əslində atəşkəs haqqında bəyanat. O düşünür ki, son hadisələrdə elə bir xüsusi cəhət nəzərə çarpmır. Bunda indi sərhəddin ayrı yerdən keçməsindən başqa yeni heç bir şey yoxdur. 1994-cü ildən ta 2020-ci ilə qədər vaxtaşırı sərhəddə gərginlik baş verib. Sadəcə sərhəd əvvəl Horadizdən keçirdi, indi Qafandan keçir. Siyasi məsələlər üzrə təhlilçi Qulu Məhərrəmliyə görə sərhəddə üz-üzə dayanan və sitat, o bölgələrə təsiri olan təkcə Azərbaycan və Ermənistan orduları deyil, həm də Rusiya sülhməramlılarının təsiri var. Sitatın sonu. Rusiyanın Ermənistan ordusuna təsiri hələ qalmaqdadır və Paşinyanın bütün cəhdlərinə baxmayaraq o təsiri indiyə kimi qaldı, bax, mümkün olur. Yüksək çinli komandirlər, ordu rəhbərləri və bunlar bu və ya başqa formada Rusiyaya bağlıdır. İkinci bir tərəfdən Rusiyanın özünün Ermənistanda olan hərbi bazası ilə Ermənistan ordusu arasında əlaqələr, müəyyən məsələlərin koordinasiya olunması, bunlar da əlbəttə Rusiyanın, Moskvanın, Kremlin Ermənistan ordusunda təsirinin hələ uzun müddət qalıcı olacağını göstərir. Ermənistanlı politoloq Armen Bağdasaryan isə sərhəddə baş verənlər barədə bunları deyib. Azərbaycan sərhədin demarkasiyası və delimitasiyasını Ermənistanla Azərbaycanın bir-birinin ərazi bütövlüyünü tanıması baxımından nəzərdən keçirir və hesab edir ki, beləliklə Qarabağ məsələsi tamamilə aradan götürülür. Lakin bu belə deyil. Çünki Qarabağ məsələsinin Ermənistanla Azərbaycanın ərazi bütövlüklərinin tanınması məsələsinə heç bir aidiyyəti yoxdur.
Ermənistan heç vaxt Qarabağı Azərbaycana qarşı ərazi iddiası kimi təqdim etməyib. Qarabağ xalqı öz müqəddəratını həll etmə hüququna malikdir. Ancaq bu müqəddəratın tam müstəqillik, yaxud hər hansı şəkildə Azərbaycanın tərkibində müəyyənləşdirilməsi başqa məsələdir və Ermənistanla Azərbaycan arasında ərazi mübahisəsi deyil. Armin Baqdasaryan baş verən gərginliyin köklərini Ermənistan hökumətinin zəif reaksiyasında görür. O, hazırki hakimiyyəti onun təbirincə sərt, agressiv addımlara qarşı kifayət qədər sərt reaksiya verməməkdə günahlandırır. Azərbaycan-Ermənistan dövlət sərhədinin Kəlbəcər rayonu istiqamətində baş vermiş gərginlik son iki ayda sərhəddə Azərbaycan və erməni qüvvələri arasında ilk ciddi insidentdir. Hadisiyə görə hər iki ölkə müdafiə nazirlikləri səviyyəsində qarşılıqlı ittihamlar səsləndirilib.